Salam hörmətli izləyicilər. Bugünkü mövzumuz ismi yiyəlik alır, yəni possessive genitive case of nouns. Bəli, birinci sualımıza başlayaq. Birincini götürə bilmərik doğru variant kimi. Bizdən doğru variantı istəyir. Dear sözünün tək və cəmi eyni olduğu üçün o cəmlənmir. Birincini çıxırıq. İkinci də mən sözünün cəmi olduğu üçün o da cəmlənmir. Yəni bunların hər ikisində də apostrof s olmalı idi. S apostrof olmaz. Bunlar cəmlənmir. Üçüncü, women shoes, bu doğru variantdır. Kökdən dəyişildiyi üçün cəmdir, onun cəmi. Yəni, yəlik alır, apostrof s-dən düzəldi. Children's hospital, bəli, burada da children sözü cəmdir, apostrof s-dən düzəldi. Və bunlar doğru variantdır. 3, 4, yəni C variantını götürəcək. İkinci sualımıza baxaq. The baby's toys, uşaqların oyuncaqları, burada problem yoxdur. İkinci cümlədə problem var. Çünki the poetess, the e, 2s burada qadın cinsini bildirir. Bu söz cəm deyil. Və biz cəm isimlərin yəlik alını apostrofla düzəldirdik. Amma burada cəm isim olmadığı üçün bunun yəlik alı apostrof s-lə düzəlməli idi. İkinci variantı götürə bilmərik. The children's names. Children sözü özlüyündə cəmdir. Biz ona təzdən təzdən ona s əlavə edə bilmərik. Çünki onsuz da cəmdir. Onun yəlik alı apostrof s-lə düzələcək. Ona görə üçü də çıxırıq. The people's traditions. Bəli. People sözü insan sözü, insan mənasında cəm sayılır, yəni insanlar, amma xalq mənasında cəmlənə bilir. Yəni the people's tradition xalqların ənənələri. People sözünü biz burada cəm götürə bilirik və cəmlərin də apostrof s-lə deyil, sadəcə apostrofla yəlik alı üzəri. Yəni, bizim doğru cavabımız oldu 1, 4. D variantı. Üçüncü sualımıza baxaq. Dr. Watson's advice. Bəli, burada problem yoxdur. The elephant's trunk. Elephant, yəni cəm olduğu üçün apostrof s-lə yox. Sadəcə apostrofla yəlik alı düzələcək. İkini götürmürük. The brown's flat. Burada üçü də doğru götürürük. Çünki the brown's burada ailə mənasında Z işlənirsə insan adlarının qarşısında o cəmlənir. Və cəm isimlərində yəlik alı apostrof s-lə deyil, apostrofla düzəlirdi. Ona görə biz üçüncünü də götürürük. Dördüncünü götürə bilməliyik, çünki qeyd etdi ki, ailə mənasında Z işlənirsə qarşısında insan adlarını. O insan adları cəmlənməlidir. Yəni, Smith yox, Smith axırda da S olmalı idi, apostrof olmalı idi. Ona görə də bizim doğru cavabımız olacaq 1, 3, B variantı. Sonra dördüncü sualımızla devam edək. Bizdən yenə doğru variant istəyir. The Lion's Cubes. Doğru variantdır. Bunu götürür. Mr. Brown's Wife. Burada Mr. olduğu üçün, yəni Mr. insan adıdır. Yəni insan adının qarşısında burada Z işlənsəydi, biz onu da cəmləşdirib apostrofla düzəldərdik yəlik alını. Amma burada Mr. dediyi üçün bu apostrof S olmalıdır insan adlarına. Buna görə biz ikini götürmürük. The Workers Strike. Cəmdir, apostrofla düzəlir bir yəlik alı, doğrudur. The ladies, names. Burada ladies sözü özü cəm olduğu üçün apostrof s yox, sadəcə apostrofla yəlik alı düzəlməli idi. Buna görə bizim cavabımız olacaq 1, 3, yəni C variantı. Beşinci sualımıza baxaq. A year's plan. Bu düzdür, burada problem yoxdur. An hour's trip. Hours sözü cəm olduğu üçün biz burada qeyri-müəyyən artikl işlədə bilmərik. Çünki o, sayıla bilən tək isimlərin qarşısında istənir. İkini götürmürük. 3 weeks holiday. Burada 3 miqdar sayı olduğu üçün miqdar sayının qarşısında gələn isim cəmlənməlidir. Yəni, weeks apostrof olmalıydı. Üçü götürmürük. Dördüncü də doğru variant budur. Çünki 3 months. Görürsünüz ki, axırda cəmlənib və ondan sonra apostrof qoyulub. Və bu, doğru variantdır. Bizim doğru variantlarımız oldu. 1, 4, yəni D variantı. 6-cı suala baxaq. Bayaq qeyd etdiyimiz kimi actress axırda ikisi cəmlik bildirmir. Yəni, bu cəm olmadığı üçün yəlik alı apostrof s-lə düzəlməli idi. Amma düzəlməyib, ona görə bir səhvdir. 2 də səhvdir, çünki geese sözü, goose sözünün cəmi olduğu üçün sadəcə apostrofla düzəlməli idi onun yəlik alı. Apostrof s-lə düzəlməli idi. Çünki kökdən dəyişdən isimlərin yəlik alı apostrof s-lə düzəlir. Buna görə ikini çıxırıq. 3 doğru variantı. Thomas poetry. Thomas'ın şeirləri. Bu doğru variantdır.
Those kids bet. Bu da doğru varianti. Those sözü geldiği için karşısında kids sözü cemlenip ve apostrof. Yani bizim doğru cevabımız olacak 3, 4. A varianti. 7. sorumuza bakalım. Jack's and Tom's mothers. Bu olabilir. Çünkü her ikisine sonra apostrof s koyulup ve mother sözü cemlenip. Jack ve Tom'un anaları. İkinci de olabilmez. Çünkü children sözü cemlenebilmez. Çünkü onsuz da cemdi. İkini çıxırıq. Üçüncü de my friend's name. Mənim dostlarımın adı yox, adları ola bilərdi. Yəni, bir neçə dostun sadəcə tək bir adı ola bilməz. Onu da burada üçü de çıxırıq. Today's news. Bu da doğrudur. Ona göre cevabımız olacaq. 1, 4. 8-ci sualımıza baxaq. Jack and Tom's voice. Burada Jack və Tom'un hər ikisinin ortak bir səsi ola bilməz. Ona görə də biz biri götürə bilməliyik. The manager's office. Bu doğru variantdır. Yesterday's news. Bu da doğrudur. 2-3 doğrudur. Scotland's rivers. Scotland ölkədir. Yəni onu cəmləməyə ehtiyac yoxdur burada. Yəni apostrof es olmalıydı. Buna görə 4-ə çıxırıq. Cavab olacaq bizdə 2-3 Y variantı. 9-cu suala baxaq. Yenə bizdən doğru variantı istəyir. Mice and cats tails. Burada həm mice-dan sonra apostrof, həm də cats-dan sonra apostrof olması lazımdır. Çünki onların ortaq quyruqları ola bilməz. Hər birinin ayrılıqda öz quyruqları var. Buna görə biri çıxırıq. My parents' house. Bu ola bilər. Mənim valideynlərimin evi. Yəni bu götürə bilərik ikini. Üçüncüyə baxaq. Two days holiday. Burada miqdar sayı two işləndiyi üçün biz day-i cəmləməli idi. Yəni days apostrof olmalı idi. Üçürə çıxırıq. Five hours walk. Bu variant da doğrudur. Çünki five miqdar sayıdır. Hours da cəmlənib. Və apostrof. Bu da doğru variantdır. Cavabımız olacaq 2, 4. Yəni A variantı. Devam edirik. 10-cu sualımıza. Yenə bizdən doğru variantı istəyir. Animal's tail. Yəni bütün heyvanların tək bir quyruğu ola bilməz. Ona görə də biz biri götürə bilmərik. Sheep's wool. Sheep sözü də təki və cəmi eynidir. Yəni sheep apostrof s olmalıydı. Biz sheep sözünü s əlavə edə bilmərik. Ona görə ikini çıxırıq. A minute's talk. Bu doğru variantdır. Ola bilər. Tomorrow's speech. Yəni sabahın speech nitqi. Bu da doğru variantdır. 1-2 səhv olduğu üçün 3-4 doğru variantımızdır. Cavab alacaq C. İndi 11-ci sualımıza baxaq. 11-ci sualda yenə two months holiday. Burada two miqdar sayı olduğu üçün months sözü cəmlənməli idi. Yəni months apostrof olmalı idi. Biri götürə bilməliyik. Yesterday sözü də cəmlənmir. İkini də götürə bilməliyik. Four days apostrof. Bu doğrudur. Çünki miqdar sayından sonra gələn isim cəmdə olur. Üçüncünü də doğru götürdük. Men apostrof s work. Bu da doğrudur. Yəni kökdən dəyişilən isimlərin, yəni cəmi kökdən dəyişilənlərlə düzələnlər yerlik olur apostrof s ilə düzəlir. Bu da doğrudur. Ona görə cavabımız olacaq 3, 4. İndi isə bizdən doğru olmayan variantı istəyir. Yəni hansı variant səhvdir? Harry and Jacob's hair. Harry və Jacob'un saçı. Yəni burada doğru olmayan variant bu olsa. Çünki hər ikisinin ortaq bir saçı ola bilməz. Hər birinin ayrıca saçı olacaq. Diğerlərinə baxaq. Sunday's newspaper doğrudur. Imamoth's silence. Bu da doğrudur. The ocean's waves. Problem yoxdur. The sun's rise. Bu da doğrudur. Ona görə bizə doğru olmayan variant A variantı olacaq. Harry və Jacob'un yəni ortaq bir saçı ola bilməz. Ona görə də cavab A olacaq. Davam edirik 13-cü sualla. Yenə bizdən doğru variant istəyir. Sam's room is much more comfortable. Bəli, burada birinci apostrof S yerlik aldı. İkincidə isə izin qısaltmasıdır. Hər ihtimalla bizə bir dənə yerlik al kifayət edir. Buna görə birincini götürürük. My brother has got some news dictionaries. Apostrof S yerlik aldıqdan sonra özündən sonra isim tələb edir. Amma burada isim yox, got sözü, yəni feil var. Deməli bu has got-dur. Ona görə ikini götürə bilmərik.
Sonra Fazerbeis. Burada da Butsers. Bu Butsers, Bakers, bu dükkanların adlarının sonunda yeri çal. Cümle sonunda biz bunu yeri çal kimi götürürüz. Yani 3 de olacak. My niece names are Mary and Anna. Burada da görürük ki problem var. Çünkü my nieces olmalıydı. Mənim bacı kızlarımın adları Mary ve Anna'dır. Ama burada niece'i tek verib. Yani bir bacı kızından iki tane adı olabilmez. Nieces olmalıydı. Buna göre 4 de səhvdir. Cevabımız olacak 1, 3. Yani B variantı. Devam edirik. Yine bizden doğru variantı istəyir. Did you learn Bill's decision? Burada bir problem yoktu. Normalde this student's answer. Burada da bir problem yoktu. Ama üçüncü de görürük ki problem var. Çünkü apostrof s'den sonra özünden sonra isim tələb edir. Yəli çal. Burada fail olduğu için bout sözü. Bu demeli has'dir. Has'in kısaltmasıdır. Ona göre biz üçü götürə bilmərik. Dörde baxaq. Her aunt is a doctor. Burada apostrof s is'in kısaltmasıdır. Yani fail yəli çal deyil. Çünkü yəli çal özündən sonra isim tələb edir. Burada isə article'dır. Dördü də true. Ona görə bizdə cavab olacaq 1, 2. Cavabımız olacaq D variantı. İndi 15-ci suala baxaq. Yenə bizdən doğru variantı istəyir. Bakers, bayağı dediyimiz kimi Butchers, Bakers cümlənin sonunda bu düzgün sayılır yəli çal. İkincisinə baxaq. My friends is living in Moscow. Burada yani living fail'li isim değil. Demek ki burada yeri çal değil. Is'in kısaltmasıdır. Burada children's playground. Burada bir problem yoktu. Çünkü children cəmdir. Onun da yeri çalı apostrof s'le düzelir. Ona göre cevabımız 3 de doğrudur. She is diligent. Yani is'in kısaltmasıdır burada. Diligent isim değil, sifətdir. Buna göre 4'ü de götürmürük. Cevabımız olacak 1, 3. Yani B variantı. Gəlin 16-cı suala baxaq. Bayaq demişdi o her aunt apostrofesi. Yani sonda bu o deməkdir ki, yani onlarla yaşayır. Məsələn, o öz bibisi gildə qalır. Belə bu mənada axırda apostrofes qəbul olunur. Yani her aunt home da ola bilərdi. Sadəcə ixtisar olunub o qalmayıb. Yani cümlənin sonunda bu düzgün götürür. İkinciyə baxaq. İkinci de W poems. Burada da bir problem yoxdur. Üçte ise Anna's got. Yani bu got fail olduğu için biz bunu yeri çal götürmürük. Bu has got'dur. Apostrof s has'in kısaltmasıdır. Buna göre 3 olmayacak. Bir de it is dangerous. Bu da is'in kısaltmasıdır. Çünkü dangerous isim değil, sifətdir. Buna göre yani doğru variantımız olacak. 1, 2. Yani Y variantı. 18-ci suala baxaq. Yenə bizdən doğru variant istəyir. 17-ci sualda he is a student. Yəni burada yenə is-in qısaltmasıdır. Yəli çal deyil. What did you find? The boys' bags. Burada ola bilər boys cəmdir. Yəli çal apostrofla düzəlib. Bags də yəni tək bir çantaları yoxdur. Hərəsinin öz çantası var. Burada bir problem yoxdur. Üçüncü də götürə bilmərik. Çünki yenə got sözü var. Got olduğu için bu da deməli has got'dur. Yani üçü de çıxırıq. George's marks are good. Bəli, George'in qiymətləri yaxşıdır. Burada da yani marks isimdir. Götürə bilirik. Ona göre burada cevabımız olacak bizim 2, 4. Yani B variantı. Keçək 18-ci sualımıza. Paul is ill. Yani Paul xəstədir. Sifət olduğu için ill. Bu yəli çal sayılmır. Biri çıxırıq. Maria's hair. Maria'nın saçları. Ola bilər, niyə də olmasın. İkincini də götürürük. Üçdə got olduğu üçün deməli bu has got'dur. Apostrofes orada has'in qısaltmasıdır. Ona görə üçü də götürə bilmirik. Bir də Bəxtiyar Vahabzadə apostrofes poems. Bu da doğrudur. Bəxtiyar Vahabzadənin poemları. Deməli 4'ü də doğru variant kimi götürürük. Cavabımız olacaq 2, 4. Yəni A variantı olacaq cavabımız. 19-cu sualımıza nəzər yetirək. Burada your classmates copybooks. Classmates cəm isimdir. Apostrofla düzəlib yəli çalı. Və ondan sonra gələn isim də cəmdədir. Burada problem yoxdur. İki də children sözü cəmlənməz. İkinci çıxırıq. Üç də
burada demişti bakers, butchers, bunlardan sonra apostrof s cümlenin akhirinde olur. 3 de doğrudur. 4 de men sözü cemlenmir. Onsuz da cemdi. Ona göre men apostrof s yerli çal düzelir. Buna göre 4'ü de götürmürüz. Cevabımız olacak 1, 3. Yani B variantı. 20. sualımıza bakalım. His girlfriend is living olacak. Living burada isim olmadığı için burada apostrof s is'in kısaltmasıdır. 1'i götürmürük. Our teacher told us. Burada my sözü onsuz da cemdir. Bunun cemlenmesine ihtiyaç yoktur. Yani my apostrof s olmalıydı. John's and Rick's eyes. Bəli, John ve Rick'e ayrı ayrı da apostrof s verib ve I sözleri de cemlenib. Buna göre cevabımız 3 olacak. 4. baxa. Tom's father. Bəli, burada da problemimiz yoxdur. Buna göre de 3-4 doğru götürəcəyik. Cevabımız olacak D variantı. 21. sualımıza baxalım. Polis. Polis sözü özü cəmi olduğu için, yəni S artırmaq ona lazım deyil. Polis apostrof S olmalıydı. Buna göre biri götürə bilmərik. Editor in chief's article. Burada problem yoxdur. Doğrudur. The girl's sandwich. Bu da doğrudur. Cəmlənib. Ona göre de apostrofla düzəli bir yeri çalır. 4. ise today sözü cəmlənmir. Buna göre de 4 əsəkdir. Cevabımız olacak 2-3, yani Y variantı. 22. suala baxaq. Emily is 15 years old. Yani 15 burada isim olmadığı için apostrof s is'in kısaltmasıdır. Waiter, waitress sözü, bəli, apostrof s'dan düzəlib, bu doğrudur. Sonra David and Sam's parent. Burada gördüğümüz kimi David ve Sam de ayrı-ayrı apostrof verdiği için burada onların parent cəmlənməliydi. Çünkü onların ayrı-ayrı da valideynler olmalıydı. Eğer eyni valideynler olsaydı, onda David de apostrof s olmamalıydı. Buna göre de her iki halde bu variant səhvdir. 3'ü götürmür ona göre de 3 weeks voyage. Bəli, 3 miqdar sayı olduğu için week sözü cəmlənib, sonra apostrof edilib yerli çal için. Buna göre de 4'üncü sözü düzdür. Bizim cevabımız olacak ona göre 2-4 C variantı. 23. suala baxaq. Peter's cousin was a surgeon. Bəli, burada problem yoxdur. İkinci de decided fail olduğu için burada apostrof s is'in kısaltmasıdır. Buna göre is xeyr, bu has'ın kısaltması olacak. Has decided. Her iki halda apostrof s burada yerli çal deyil. Çünkü decided fail olduğu için bu götürmür içini. Who is taught? Bəli, who'nun yerli çalı belə olmur. Ona göre de burada is sözüdür. Həmçinin taught fail olduğu için burada apostrof s yerli çal ola bilməz. 4-cü də 3 hours. Hours sözü cəmlənir, sonra apostrof edilib. Bəli, bu doğrudur. Miqdar sayından sonra gələn isim cəmlənib. Buna göre cevabımız olacak 1-4. Yəni A variantı. 24-cü sualımıza baxaq. Today's event. Bəli, burada problem yoxdur. Christopher's is known. Burada yenə known fail olduğu için burada apostrof s yerli çal deyil. Bakers. Burada baker sözü cəmlənib. Yani buna göre biz bunu götürə bilməliyik. Baker apostrof s olmalıydı. Bakers apostrof bu doğru değil. Buna göre 3'ü de götürə bilmirik. 4'üncünü götürürük 2 hours. Hours sözü cəmlənib və ondan sonra apostrof koyulub. Bu doğru variantdır. Cevabımız olacaq 1-4. Yani C variantı. Devam edirik 25. sualımızda. Yenə bizden doğru variant istəyir. Jack and Jill's mothers. Burada mothers cəm olduğu için Jack'dan sonra da apostrof s olmalıydı. Çünkü onların ayrı-ayrı da analarını sadalayır burada. Yani bunlar kardeş değiller. Buna göre de cevap olmayacak. Bir çıxırıq. İki de his uncles. Axırda demişdi, axırda belə alında biz bunu götürürük. Yani öz əmisi Jill'də kalmıştı. İki doğru variantdır. Clinton's Gardens. Burada Clinton'un bağları. Burada da Z olduğu için bu aile adı sayılır. Yani Clinton's apostrof olmalıdır. Clinton sözü cəmlənib sonra apostrof verilməyidi. Buna göre 3'ü götürmürük biz. 4'ü de götürürük. A week's holiday. Bu da doğrudur. Buna göre cevabımız olacak bizim 2-4.
Yəni D variantı. 26-cı suala baxaq. Mənim qonşularımın pişikləri, bu doğru ola bilər. Burada problem yoxdur. 2-də ola bilməz. Çünki got feildir. Has got olacaq bu. Apostrof S. Has-in qısaltmasıdır. 2-ni çıxırıq. A boys reply. Bu da ola bilər. Çünki reply də isimdir. Yəni ki, ondan sonra. 4-cüdə this student is going olacaq. Bu apostrof S is-in qısaltması olacaq. Çünki going feildir. İsim deyil. Buna görə də cavabımız olacaq 1-3. Yəni B variantı. 27-ci sualımıza keçək. The Williams Farm. Bu doğru variantdır. Çünki ailə adıdır. Z gəlib, cəmlənib, sıra apostrof edilib. Bu doğrudur. 2 doğru deyil. Çünki burada yenə is-in qısaltmasıdır. This man is going. Yəni going feildir. Buna görə götürmürük. 5 days. Bu da doğrudur. Miqdar sayından sonra isim cəmlənib, sonra apostrof edilib. Bu da doğrudur. Her sister has got olacaq burada. Yəni got feildir. Apostrof S has-in qısaltmasıdır. Buna görə də 2 ilə 4-ü çıxırıq. Cavabımız olacaq 1-3. Yəni A variantı. 28-ci sualımıza baxaq. Christina has been. Yəni been feildir. Buna görə götürmürük. This singer is all awards are available. Bunu götürə bilərik. This captain's answer. Burada da yəni kaldan sonra isim gəlib. Bunu da doğru götürə bilirik. This lesson is very difficult. Burada very isim olmadığı üçün burada apostrof S is-in qısaltmasıdır. Yəni is very. Buna görə də cavabımız olacaq bizim 2-3. Yəni Y variantı. Davam edirik. Yenə də bizdən doğru variantı istəyir. Tom is coming from Paris. Yəni burada apostrof S is-in qısaltmasıdır. My mother's advice. Burada bir problem yoxdur. Üçüncüdə isə biz burada görürük ki, dentist sözü cəmlənməməlidir. Dentist apostrof S olmalıydı. Ona görə üçü də götürmürük. His friend's father. Bu da doğrudur. Burada da bir problem yoxdur. Buna görə cavabımız olacaq 2-4. Yəni D variantı. 30-cu sualımıza baxaq. Mr. Taylor is good news. Is good news. Burada xeyir, yəni ki, burada olacaq. Təbii, araya sifət gəlib. Bu bizi çaşdırmasın. Yəni, Taylor'ın xoş xəbəri. Yəni, Taylor's news. Araya sadəcə sifət gəlib. Bu bizi çaşdırmasın. Bir doğru cavab götürürük. The child, burada got olduğu üçün, deməli, has-in qısaltmasıdır apostrof S. Has got-dur bu. İkini çıxırıq. Burada yenə demişdik, Baker sözü cəmlənmir. Ona görə də Bakers burada, bəli, burada ailə mənasında cəmlənir. Bu doğrudur. Əgər biz bunu çörəkçi mənasında desəkdik, onu da səhv götürəcəkdik. Amma burada gördüyümüz kimi ailə adı verib. Yəni, Baker gildə qalıb. Buna görə də, bəli, biz üçü götürəcəyik. Burada ailə mənasında cəmlənmişdir. Dörddə isə advised fail olduğu üçün biz burada götürmürük. Is advised olur və ya has advised olur. Buna görə də 4-ü götürmürük. Bizim cavabımız burada olacaq. 1-3. Cavabımız olacaq B variantı. Bu biraz çaşdırıcı sualdır. Buna görə də biraz diqqətli olaq. 31-ci sualla davam edirik. Burada 1-ci cümlədə doğrudur. Waiters. Attention. Problem yoxdur. Jack is held və ya has held. Yəni, fail olduğu üçün burada yəni kalı yoxdur. 3-cü cümlədə. Bəli, demişdik, yəni ki, cümlənin sonunda ola bilər. Child, apostrof S. Burada bir qayda pozuntusu yoxdur. 4-cü cümlədə it is a lovely day. Yəni, burada a lovely isim olmadığı üçün yəni ki, isim tələbidir. Buna görə bunu götürə bilmirik. Cavabımız olacaq 1-3. Yəni, sadəcə cümlənin sonunda gələndə isim tələb etməyə bilər. Amma cümlənin əvvəlində ortasında özündən sonra isim tələb edir. Buna görə də 4-ü götürməmişdik. Cavabımız olacaq 1-3, yəni D variantı. 32-ci suala baxaq. Robin's paintings were amazing. Bəli, Robin'in şəkilləri düzdür. İkinci də child's temperature. Bu da doğrudur, uşağın temperaturu. Üçüncü cümlədə yenə də burada the brown olduğu üçün browns
adı cəmlənməli idi, sonra apostrof s verilməli idi, yəni cəm ismini yerik alır. Yəni bu The Brown ailə adı olduğu üçün The Browns apostrof olmalı idi. Bir də Jane Vaughn, Vaughn feil olduğu üçün, deməli burada həzdir, həzin qısaltmasıdır. Buna görə 4-də çıxır, cavabımız olacaq 1-2. 33-cü sualımıza baxaq. The road 10 meters in width. Bir də bir şeyə diqqət edək ki, hər cümlənin bir xəbəri olmalıdır. Burada bəli, biz düşünə bilərik ki, yolun 10 metrliyi. Amma o vəziyyətdə cümlədə xəbər olmayacaq. Ona görə də belə çıxır ki, buradakı apostrof s izin qısaltmasıdır. Yəni bizə deyir ki, yol 10 metr dərinlikdədir. Yəni is 10 meters. Buna görə də hər cümlənin xəbəri olmalıdır. Ona görə də burada yerik al yox, izin qısaltması olacaq. Biri götürmürük. I borrowed Selcan's lecture. Bu doğrudur, problem yoxdur. Bu da Shakespeare adı cəmlənməməli idi. Shakespeare'in əsərləri və ya peysləri. Amma gördüyünüz kimi Shakespeare adı cəmlənib. Bu olmamalı idi. Üçüncünü də götürə bilmərik. Dördüncü variant da doğrudur. Prime Minister's speech. Burada da bir problem yoxdur. Cavabımız olacaq 2-4. Yəni Y variantı. 34-cü sualla davam edək. Birinci ola bilər. Uşağın ağlamağı səssizliyi pozdu. Yəni biri götürürük. İkinci cümlədə demişdik. Bu dükan adları apostrof s ilə olmalıdır cümlənin axırında. Groceries, yəni əczacı dükanı apostrof s olmalı idi. Cəmlənib apostrof vermək qaydanı pozur. Ona görə biz bunu götürmürük. Couldn't save the hostage's life. Burada gördüyümüz kimi 3-cü cümlədə cəmlənib hostage, yəni girovların həyatını. Yəni girovların bircə həyatı olmur ki, yəni bir neçə girovun tək həyatı ola bilməz. Buna görə də life sözü burada cəmlənməli idi. Ona görə 3-cü cümlədə götürə bilmirik. 4-cü cümlədə our source childhood, bəli, yəni bəstəkarın uşaqlığı. Bu da doğrudur. Buna görə cavabımız olacaq 1-4, yəni C variantı. 35-ci sualımıza baxaq. Yesterday's meeting. Bu doğrudur, burada bir problemimiz yoxdur. İkinci cümlədə children's cəmlənib. Buna görə də biz bunu doğru götürmürük. Children apostrof s olmalı idi. Üçüncü cümlədə olacaq, yəni Mons Magazine. Bu da doğrudur, burada bir problem yoxdur. Dördüncü cümlədə də bayaq dediyimiz kimi Z gəlibsə əvvəldə. Yəni bu ailə adı deməkdir. Buna görə də adlar cəmlənməlidir. The Whites apostrof olmalı idi. Ona görə də dördüncünü də düz götürə bilmək. Bu Z-yə çox diqqət edin. İnsan adlarının qarşısında varsa, deməli bu ailə adı bildirir. Ona görə də o cəmlənməlidir, sonra apostrof verilməlidir. Ona görə də dördü götürmürük burada. Cavabımız olacaq 1-3, yəni Y variantı. Gəlin 36-cı cümləyə baxaq. 36-cı sualımıza. Burada made olduğu üçün biz birinci cümləni yerikal götürmürük. Həzm etdik. İkinci cümləni düz götürürük. Baker sözü, yəni çörəkçi. Apostrof s cümlənin axırında bu doğrudur. Henry's patience. Henry'nin səbri. Bu da doğrudur. Üçüncü. Burada Helen və Jane'in paltarı. Hər ikisinin bir dənə paltarı ola bilməz. Yəni ortaq geyindiyi bir paltar mümkün deyil. Buna görə də dress sözü cəmlənməli idi. Dresses olmalı idi. Biz dördüncünü də buna görə səhv götürürük. Ona görə bizim cavabımız olacaq 2-3. Yəni Y variantı. Davam edirik 37-ci sualla. My friend has lived in Spain. Yəni fail var. Deməli bu həzin qısaltmasıdır. Birincini götürmürük. Monday's paper. Bəli, burada problem yoxdur. Let's go. Burada let-dən sonra go gəlib. Həm fail gəlib, bu yəlik alsayın. Həm də bu apostrof s asın, yəni bizə, bizi. Bu sözün qısaltmasıdır. Let us go. Yəni let's go burada heç bir halda yəlik al götürmürük. Jennifer's the manager's news. Burada da diqqətli olun, iki dənə apostrof s var. Birincisi is deməkdir. Çünki demişdi, cümlənin bir xəbəri olmalıdır. Jennifer is the manager's niece. Yəni, Jennifer menedjerin bacısı qızıdır. Burada menedjer apostrof s doğru yerik aldı. Amma Jennifer da o is deməkdir, izin qısaltması. Buna görə də bizim cavabımız olacaq 2-4. Yəni C variantı.
38. cümleye bakalım. Mary is taking. Yani burada taking fail olduğu için o izin kısaltmasıdır. Birincini götürmürük. The students answers. Bəli, bu da doğru. Cəmlənib, cəm sözü apostrofla düzəlib və qarşısındakı isimdə cəmdir. İkini düz götürürük. Tom has told. Told feildir, ona görə də apostrof s has-in qısaltmasıdır. Çıxırıq. The sun's rise. Bu da doğrudur, bir problem yoxdur. Buna görə də yenə cavabımız olacaq 2-4, yəni A variantı. 39-da da yenə bizdən doğru cümləri istəyir, yerlik alır. Change student. Burada bir problem görmürük. İkinci cümlədə my brother in law's wife. Burada da hər hansı bir problem yoxdur. Deficit yazan mürəkkəb sözdür. Yəlik al sonuncu olan sözə apostrofə saltırmaqla düzəlir. Bəli, burada problem yoxdur. Üçüncü cümlədə Mark Twain is an American writer. Yəni görürsünüz, an isim olmadığı üçün bu deməli is-in qısaltmasıdır. Üçü çıxdıq. Your coffee is getting cold. Burada gördüyünüz kimi getting fail olduğu üçün yenə də biz götürə bilmirik bunu yerlik al kimi. 4-ə çıxırıq, cavabımız olacaq 1-2. Yəni D variantı. 40-cı sualımıza baxaq. Paul's relatives. Burada bir problem yoxdur, götürə bilərik. My parents eager to see. Aha, bayaq demişdik. Yəni cümlənin feili olmalıdır. Bir də burada eager sifət deməkdir. Yəni istəkli, həvəsli. My parents is eager olacaq. Is-in qısaltması. Üçüncünü çıxacaq. Britain's weather. Burada, bəli, problem yoxdur. Britaniyanın havası. Bu da doğrudur. Our doctor got olduğu üçün 4-ə çıxırır. Çünki apostrof s has-in qısaltmasıdır. Bəli. 2-4-ə çıxdığımız üçün cavabımız olacaq. 1-3. Yəni B variantı. Gəlirik 41-ə. 41-ci sualda yenə bizdən doğru variantları istəyir. What is the matter? Yəni bu ifadədir, buradakı apostrof s is-in qısaltmasıdır. Və bir şey də xatırladaq ki, yerlik haldan sonra z artikılını biz istifadə etmirik. Burada diqqətli olaq. İkini biri çıxdı. İkincisi də my sisters. Burada deficit yazan mürəkkəb sözün ortasından apostrof s vermirlər. Buna görə də biz burada ikini də çıxırıq. Yəni sonuncu sözdən sonra apostrof s verilməli idi. Üçüncü cümlədə it is-di bu. Amma George or Anne's car. George və ya Anna'nın maşını. Yəni bu doğru variantdır. Çünki maşın burada George-in də ola bilər, Anna'nın da ola bilər. Or, yəni və ya. Buna görə karın orada cəmləməsinə ehtiyac yoxdur. Üç doğru variantdır. I'll go. Burada da hairdressers after lunch. Burada da demişdi, yəni bakers, çörəkçi, butchers, yəni qəssab. Bunlara, yəni məkan bildirən yerlərə axırında apostrof s verildi. Buna görə 4-cünü də doğru götürürük. Cavabımız olacaq 3-4. Yəni Y variantı. İndi devam edək 42-ci sualımızla. Children's cəmlənib biri çıxırdı. İkinci cümlədə problemi yoxdur. Üçüncü cümlədə today's meeting doğrudur. Dördüncü cümlədə də yenə Z olduğu üçün Smith sözü cəmləməli idi. Sonra apostrof s verilməli idi. 4-ə çıxırıq. Cavabımız olacaq 2-3. Yəni C variantı olacaq. 43-cü sualımıza gəldik. Yenə bizdən doğru variant istəyir. Reports question. Burada reporters question. Burada problem yoxdur. My neighbor interested sifətli. Ona görə də burada is olur. Yəni ikini götürmürük. Marilyn's leading roles made her famous. Burada ola bilər. Bella is fond of. Bu ifadədir, to be fond of. Ona görə də orada apostrof s is-in qısaltmasıdır. 4-ə çıxırıq. Yəni 2-4-ə çıxdıq. Cavabımız oldu 1-3. Yəni B variantı. 44-cü sualımıza gəldik. The Earth's atmosphere. Problem yoxdur, düzdür. Charlie's birthday. Bunu saxlayaq. Çünki burada bir fərqli məqam ola bilər. This author's. Burada problem var. Çünki this özündən sonra tək isim istəyir. Authors cəmdir. Buna görə 3-ü götürə bilmirik. My friend is the most hardworking. Burada da demişdi, yəlik haldan sonra z istifadə olunmur.
Deməli burada apostrofe is'dir. My friend is must. Ona görə 3-4-ü çıxdığımız üçün cavabımız 1-2 olacaq. Charlie's birthday. Olacaq. Is the 10th of June. Bu variantda biz burada 44'te ikinci variantı niyə götürdük? Yəni burada çaşmaq lazım deyil. Charles birthday burada doğru variant deyil. Çünki insan adları cəmlənmir. Buna görə Charlie apostrofes olmalıydı. Amma burada ikinci niyə doğru götürür? Çünki yəni yəni ki, təkcə apostrofes yox, həm də yəni cansız əşyalar və s. bunlar of-la gəlirdi. Ona 10th of June. İyunun 10-u burada bizdə yəni ki, yəni verilib. Buna görə çaşmaq lazım deyil. İkini də ona görə doğru götürür. Ona görə cavabımız olacaq 1, 2. Yəni Y variantı olacaq. İndi 45-ci sualımıza baxaq. Write today's date. İndi burada today sözü cəmlənib. Buna görə də bunu çıxırıq. Yəni səhvdir. Düzgün cümlə deyil. Mary's absolutely right in this issue. Absolutely isim olmadığı üçün burada yəni apostrofes is-in qısaltmasıdır. İkini çıxırıq. Üçüncünü niyə götürürük? Bayaq dediyimizə görə. The center of the city, yəni şəhərin mərkəzi. Yəni bu da doğru yəni qaldı. Dördüncüdə də teacher's number, bu da doğrudur. Yəni 3-4 olacaq C variantı. Soruşa bilərsiniz ki, birinci cümlədə də top of the page vardı. Onu niyə götürmədi? Çünki orada artıq bir yanlışlıq vardı. Today cəmlənmişdi. Buna görə də onu düzgün cümlə götürə bilməzdik. Ona görə cavabımız olacaq 3-4. 46-cı suala baxaq. The boxer's arrival. Bəli, burada bir problem görmürük. İkinci cümlədə that is all. That is all, yəni bu is-in qısaltmasıdır. İkini çıxırıq. Çünki all isim deyil. This girl's dream. Bəli, bu doğrudur. Dördüncü cümlədə isə those writer. Yəni those sözü olduğu üçün writer sözü cəmlənməli idi. Yəni özündən sonra cəm isim istəyir those. Ona görə 4-ü götürə bilməliyik. Cavabımız olacaq 1-3. Yəni B variantı. 47-ci sualımıza baxaq. This is neither my brothers or my sisters. Bəli, bu doğrudur. Demişdi yəni. Cümlənin sonunda bəsələr apostrofes qəbul olunur. Separation saved Mary's life. Bəli, bu da ola bilər. Let demişdi. Let's yəni ki, götürmürük. Çünki o let us qısa formasıdır. 310-a görə götürə bilmərik. Dördüncü cümlədə də John has decided. Decided fail olduğu üçün burada apostrofes yəni ki, deyil. Dördə çıxırıq. Cavab olacaq 1, 2. Yəni C variantı. Keçək 48-ə. Frank is a very diligent. Gördüyünüz kimi burada isim yoxdur. Ona görə bu yəni ki, deyil. 1-i çıxdıq. 2-də birinci yerdə yoxdur. This boy is a friend of my brother. Amma my brother apostrofes gördüyünüz kimi burada cümlənin sonunda olur. Ona görə də ikinci cümləni götürürük. Baxmayaq ki, birinci this boy yəni ki, deyil. Amma ikinci tərəf yəni ki, William has cut his hand. Cut feildi. Buna görə də götürmürük. Yəni ki, kimi we couldn't see the children's parents. Bəli, uşaqların valideynlərini. Bu da doğrudur. Ona görə cavabımız olacaq 2-4. Yəni A variantı. Keçək 49-cu suala. My grandma attitude. Bəli, burada yəni bir fərqliyi yoxdur. İkinci cümlədə baxaq. Bəli, cümlənin sonunda chemist apostrofes bu doğrudur. Dad got olduğu üçün bu has-dir. Üçüncünü çıxırıq. Dördüncü də demişdi. Let us. Ona görə də dördüncü də olmaz. Bu da yəni ki, deyil. Cavabımız olacaq 1-2. Yəni D variantı. Keçək 50-ci suala. Patrick has seen olacaq. Yenə də seen feildi. Buna görə götürə bilmirik birincini. Teacher's attention. Ola bilər, problem yoxdur. Aliens visit to Washington. Burada da yəni bir problem görmürük. Yəni yad ellilərin səyahəti.
Ve Alan, hayır bu insan adıdır, Alien değil, Alan'dır. Bəli, Alan'ın səyahati bu da doğrudur. Dördüncüdə isə he has got. Yəni, got olduğu üçün bu yəri çal sayılmır. Dördüncüdə çıxırıq. Cavabımız olacaq 2-3, yəni B variantı. Devam edirik. The woman's, demişdi, kökdən dəyişilən isimlər təzdən cəmlənmir. Yəni, apostrof S olmalıdır. S apostrof yox. Ona görə biri çıxdı. İkinci cümlədə bir yanlışlıq yoxdur. Üçüncü cümlədə də yenə bir yanlışlıq burada görünmür. Çünki our source new book sifət sonra da isim gəlib. Yəni bu müəllifin yeni kitabı. İki də düzdür. Üç də düzdür. Və dördüncü səhvdir. Amma deyə bilərsiniz ki, Z gəlib onun qarşısında. Ola bilər ki, bir ailə adıdır. Amma bunu necə fərqləndirmək olar? Baker sözü. Əgər Baker böyük hərflə yazılarsa, deməli bu ailədir. Onda bəli, cəm, sonra apostrof verə bilərik. Amma burada çörəkçi mənasında balaca hərflə yazılır Baker. Buna görə də bu vəziyyətdə biz onu cəmləyə bilmərik. Bakers deyə bilmirik. Ona görə də 4-ə çıxırıq. Cavabımız olacaq. Ona görə 2-3. Ona görə cavabımız olacaq C. 52-ci sualımıza baxaq. Birinci cümləni çıxırıq. Çünki qus sözü cəmi qis olur. Kökdən dəyişilir. Onu çıxırıq. İkinci cümləni, bəli, problem yoxdur, saxlayırıq. Üçüncü cümlə olmaz. E weeks. E qeyri-müəyyən artikılın qarşısında cəm isim gəlmir. Üçü ona görə çıxırıq. My parents' bedroom. Bəli, burada da bir yanlışlıq yoxdur. Ona görə cavabımız olur 2-4. Y variantı. 53-ə baxaq. Albert'in əliyası. Bəli, problem yoxdur burada. 2-də də yəni, hər iki bir problem görmürük. Üçüncü cümlədə Samuel sözü cəmlənib. Yəni, Samuel ad olaraq cəmləməsi düzgün deyil. Üçünü ona görə çıxırıq. Dördüncüdə də mən sözü cəmlənmir. Apostrof S olmalıdır. Buna görə də 4-ə çıxdıq. Cavabımız oldu 1-2. Yəni A variantı. Gəlsək 54-ə. 54-də deputies bunun ES olmalı idi. Deputies. Yəni Y hərfi orada İ-Ə-yə çevrilməli idi. Buna görə 1-i götürə bilməli. İkinci cümlədə soldiers bravery. İkinci cümləni saxlayaq. Aha. Üçüncü cümlədə də hələ ki bir səhv görmürük biz. A day's journey. Dördüncü cümlə nəyə görə səhvdir? Çünki burada iki ailə verib və onların bir maşını verib. Yəni burada car cəmlənməli idi. İşte Smith and the White's car, yox, cars olmalı idi. Yəni iki dənə ailənin bir dənə maşını olması normal deyil. Buna görə də biz 4-ə götürməliyik. Cavabımız olacaq 2-3, yəni B variantı. Aha, devam edirik 55-ci sualımızda. Yenə bizdən doğru variant istəyir. Demişdi bu əczacadarı, yəni çörəkçi, qəssablar axırda apostrof S olur. Yəni S apostrof yox. A variantını çıxırıq. The weather is windy and cloudy. Gördüyünüz kimi isim yoxdur. Buna görə bu is deməkdir. Çıxırıq. Her brother in love apostrof S olmalıdır. S yoxdur. Çıxırıq. This girl's English teacher. Bəli, bu doğru variantdır. This-dən sonra girls cəmlənib və apostrof. Yəni, bu düzgün variantdır. Ya variantında the girl is walking so fast. Yəni, burada is deməkdir o. Apostrof S yəri çal deyil. 56-cı sualla davam edirik. This is Henry and William fingerprint. Hər ikisinin bir dənə barmaq izi ola bilməz. Ona görə Henry-dən sonra da apostrof S olmalı idi və fingerprint cəmlənməli idi. A variantını çıxdıq. B variantında child mothers cəm olması bir uşağın yəni, çoxlu anası ola bilməz. Və ya olsa belə o anaların bir dənə dizi ola bilməz. Buna görə mothers ni biraz yəni, doğru alınmır. Buna görə niz ən azından cəmləməli idi. Buna görə B səhv variantdır. Let's
demişti. Let us bu yalıçalı değil. The boy's talking is so fast. Bəli, buradaki talking feil deyil. Baxmayaq ki, ing ilə aktarıb. Çünki ondan sonra xəbər var. Yəni, oğlanın danışığı çox sürətlidir. Is. Is olduğu üçün, burada bu talking isim deməkdir. Yəni, danışıq. Burada ona görə diqqətli olmaq lazımdır. Cavabımız burada D variantı olacaq. Y variantı that is enough deməkdir. Yenə də apostrofes is-in qısaltmasıdır. Keçirik 57-ci suala. Children apostrof s olmalıdır. A variantı getdi. B variantı doğru deyil. Çünki those teachers olmalıydı. Yəni, teacher sözü tək yox, cəm olmalıydı burada. Those teachers explanation. What's the difference between? İndi C variantı keçək. What is the difference? Yəni, burada da is oldu, apostrof s. D variantında younger isim deyil. Martin is younger. Yəni bu götürmürük. Y variantında doğrudur. Yəni bir problemimiz yoxdur. The tiger's home. Pələngin evi. Cavab Y variantı. 58-ci suala baxaq. Their wedding is on the 7th of May. Yəni burada isdir. Çünki ondan sonra isim yoxdur. Her father's broken hand. Onun atasının sınmış əli. Baxmayaraq ki, apostrofesdən sonra feil gəlir, amma o feildən sonra da isim gəlir. Yəni, feili sifətdir. Onun atasının sınmış əli. Buna görə də B variantını doğru götürəcək. Sabina, yəni insan adıdır, cəmlənməsinə ehtiyac yoxdur, bu səhvdir. Paul has got. D variantında çıxdıq, orada has-in qısaltmasıdır. The wind is blowing. Yəni, burada da blowing feildir. Ona görə də Y variantında çıxdıq. Cavabımız qaldı B variantı. Keçək 59-cu suala. Her, his brother is lost və ya has lost his job. Yəni A variantı çıxdı. Çünki orada has-in qısaltmasıdır. Terry is crying frightened them. Burada da frightened, yəni xəbər olduğu üçün burada crying isimdir. Yəni Terry'nin ağlaması və ya qışqırması onları qorxutdu. Buna görə də burada ing feildir. Cavabımız B variantı olacaq. C variantı niyə olmur? This-dən sonra feil tək olmalıdır. Yəni, cəm yox. İsim cəmdə yox, təkdə olmalıdır. C variantı çıxdı. The company has built. Yəni, burada built feil olduğu üçün qarşısındakı apostrof s, yəni has-dir. Deyində çıxırıq. Sin and Thomas Hale. Və Sin and Thomas'ın da yəni, ortaq saçı ola bilməz. Ona görə də Y variantı əsəfdir. Burada Sean da apostrof s olmalıydı. Cavabımız burada olacaq B variantı. İndi gəlin 60-cı suala baxaq. It's not my idea, it is Tom. Bu ola bilər. Yəni, Tom apostrof s sadəcə ideanı oradan ixtisar eləyiblər. Yəni, bu Tomunkudur. Necə deyək, bu fikir Tomunkudur. Bu düzgün ola bilər. A variantı saxladıq. B variantı çıxırıq. Çünki E-dən sonra weak cəmlənməz. C variantı John has bought. C variantı çıxdıq. Let's go yəli kal deyil. Mark has answered. Gördüyümüz kimi hamıdan sonra feilin üçüncü forması gəldiyi üçün deməli apostrof s çox ehtimalda has olur. Bəzən də məçhul halda is olur. Is-in qısaltması. Buna görə bizim cavabımız A oldu. Keçək 61-ə. The witness story. Burada witness-dən sonra apostrofdan sonra s də olmalıydı. Ona görə də A variantını götürə bilmərik. Mən sözü cəmlənib, B variantını götürə bilmərik. Dear sözü də cəmlənib, dear-in tək və cəm forması eyni olur. Bunu çıxırıq. D variantı ola bilər. The boys all toys. Oğlanın bütün oyuncaqları. Burada all araya girib. Amma baxmayaraq, ondan sonra isim gəlib. Buna görə də bu doğrudur. Oğlanın bütün oyuncaqları. Buna görə hər sözə fikir vermək lazımdır. Ola bilər ki, araya bir təyin edici girsin. Bir sifət və ya təyin edici əvəzlik. Buna görə də cavabımız D variantı olacaq. Y variantı niyə olmur? His brother is afraid. To be afraid of ifadəsi var. Bu, is-in qısaltmasıdır. Bəli, cavabımız oldu D variantı 61-də. Keçirik 62-ci suala. Ted has sent. Yəni, apostrof s burada has-in qısaltmasıdır. Keçdi. My father is reading today's paper. Bu düzgündür. Burada yəlikal var. Today's paper. Baxmaq ki, birinci tərəfdəki apostrof s is-in qısaltması idi.
Ama bu cümlede yer ikal var. C variantında Agatha Christie is a detective writer. Burada da is oldu, çıxırıq. Baku has veya is situated on the Caspian Sea. Bakı Xəzər sahilində yerləşir. Bu da apostrof S burada isdir. My grandfather has planted some trees. Burada da apostrof S has-dir. Buna görə birinci cavabımız oldu B variantı. Birinci tərəfdə olmasa da ikinci tərəfdə today's paper yəni ki onun düzgün formasıdır. Keçirik 63-cü suala. The teacher's explaining new rules. The teacher is explaining. Burada is-dir keçirik. The house is cleaned every day. Burada görürük. Yəni apostrof S is-in qısaltmasıdır. Burada dentist demişdi, bunlar cəmlənmir. Yəni apostrof S olmalıdır. S apostrof yox. Ona görə C-ni də çıxdıq. D variantı ola bilər. Çünki Jane is the friend of my his aunt. Aunt axırda apostrof. Bu yəni ki onun düzgün formasıdır. Bəli. E variantı niyə olmur? The bird's wing. Yəni çoxlu quşların bir dənə qanadı ola bilməz. Ona görə də E variantını biz səhv götürməliyik. Cavabımız oldu D variantı. 64-də baxaq. What is your profession? Yəni burada is-dir. B variantında Jane is fond of. Yəni to be fond of ifadəsidir bu. Burada yəni ki al yoxdur. An coming made them happy. Burada coming isim ola bilər. Çünki ondan sonra xəbər var. Yəni Anna'nın gəlişi onları xoşbəxt etdi. Buna görə də Anne's coming. Anna'nın gəlişi. Yəni bu yəni ki al ola bilər. D variantına baxaq. Grandpa is becoming older day by day. Burada isə becoming fail. Yəni grandpa is becoming-dir. D variantını çıxırıq. We follow the bear's tracks in the snow. Burada da bears cəm olduğu üçün apostrof S yox. Sadəcə apostrof lazımdır bizə yəni ki al üçün. Buna görə də bizim cavabımız olacaq C variantı. 65. 65-də A variantına baxaq. My dad is an excellent driver. Burada is oldu. Flora is 25 years old. Burada da to be-di. Life is too short. Yəni gördüyünüz kimi ondan sonra isim yoxdur. Deməli is və ya has-di. Sonra yesterday's letters. Bəli, burada D variantı ola bilər. Keçək E variantına. Bob's fatter than the last time I saw him. Fatter burada daha kök deməkdir. Ona görə burada apostrof S is-dir. Yəni Bob keçən səfər gördüyümdən daha çox kökəlib. Is olacaq burada. Ona görə bizim cavabımız olacaq D variantı. Keçək 66-ya. Sue speaking with an American accent. Sue is speaking olacaq. Çünki burada xəbər, yəni is speaking-dir. Əgər başqa xəbər olsaydı, speaking-i isim kimi götürə bilərdi. Amma burada yoxdur. A variantı çıxırıq. Rachel and James' wedding is on Sunday. Bu ola bilər. Yəni ikisinin də ortaq bir toyu ola bilər. Yəni bunu saxlayaq. That is my final. Yəni gördüyünüz kimi burada apostrof S is-in qısaltmasıdır. C-ni çıxırıq. A soldiers. E-dən sonra isim təkdə olmalıdır. Soldiers cəmdədir. D variantını çıxırıq. Woman də burada apostrof S olmalıdır. S apostrof yox. E variantını çıxırıq. Cavab alacaq B variantı. Yəni iki şəxsin bir dənə toyu ola bilər. Bir-birlə evlənirlərsə. Ona görə ikincisindən sonra apostrof qoyub isim vermək doğrudur. B variantını götürdük. 67-də yenə şərtlərimizə indi. Doğru variantı istəyir bizdən. This building is very modern. Burada is-dir. Mother has taught us. Gördüyünüz kimi fail var. Deməli has-dir. B variantına çıxdıq. The world's longest river is the Nile. Bu ola bilər. Dünyanın ən uzun çayı. Araya longest sözü girib. Yəni world's river. Yəni ki ola bilər. His friend has bought. Bought faildir. Deməli has olacaq bu apostrof S. D variantına çıxırıq. 10 year yox, years olacaq. Çünki miqdar sayından sonra gələn isim cəmlənməlidir. Ona görə yenidə çıxır. Cavabımız qaldı C variantı. 68-ə baxaq. Do you know people's duty?
Şagirdlərin vəzifəsini bilirsinizmi? A variantını saxlayaq. James is attentive to her family. Burada is olacaq. Attentive sifətdir. Ona görə apostrof s yəri çal deyil. A man's coming to mend the bike. Buradakı coming isə bayaqçından fərqli olaraq feildir. Yəni kişi velosipedi təmir etmək üçün gəlir. Is coming. Ona görə James çıxırıq. Burada nizami cəmlənib. Yəni burada cəmlənibsə bu səhv götürülür. Çünki nizami insan adıdır. Cəmlənməsinə ehtiyac yox idi. D variantına çıxırıq. My family has moved to another country. Burada da has oldu. Buna görə bunu da çıxırıq. Cavabımız qalacaq A variantı. Yəni pupil's duty. Şagirdlərin vəzifəsi. Burada doğru cavabımız A variantı qalır. Davam edirik 69-cu sualla. Yenə bizdən yəri kalın doğru formasını istəyir. Emily is in a difficult situation. Burada is-di. My car is broken down. Burada da is-di. Mary has changed. Burada has-di. Apostrofes. Today cəmlənmir. Bunu da çıxırıq. Britain's finest museums. Bəli, Britaniyanın ən gözəl müzeyləri. Y variantı doğrudur. Yenə bizdən 70-ci sualda doğru variantı istəyir. Doğru yəli çalı istəyir daha doğrusu. His friend's flat last year. Bəli, burada ola bilər. Problem yoxdur. That has forgotten olacaq. Burada yoxdur. Our flight has been delayed olacaq. Çıxırıq. Let's demişdik. Yəli çalı deyil. The table's leg is broken. Bir neçə masanın tək bir ayağı ola bilməz. Yəni, tables burada cəmdir. Yəni, bir neçə masanın tək bir ayağı ola bilməz. Buna görə də Y variantına çıxırıq. Cavabımız olacaq A variantı. 71-də bizə nə deyir? Yenə doğru formasını istəyirik alın. Today's date. A variantı doğrudur, problem yoxdur. Laura has found a ring. Burada B variantına çıxdıq. John has watched this 3 times. Burada apostrof s-lər hamısı has-dir. Let's demişdi, yəni çal deyil. Man sözü də cəmi mans yox, men olur. Y variantında çıxırır. Cavabımız qalır A variantı. 72-ci sualımıza baxaq. Sualın şərti eynidir. Norris solved. Norris has solved the problem. Yəni solved V3 gəldiyi üçün burada has olacaq. Çıxırıq. Our teacher is ill. Let's visit her. Birinci hissədə is-di, ikincidə də less, yəni çal deyil. Buna görə B variantında çıxırıq. Her aunt says woman's clothes. Bəli, bu ola bilər. Woman kökdən dəyişilən cəmisim. Onun da yəni çalı apostrof s-lə düzəlib. Bəli, burada problem yoxdur. D variantında 2 days olmalı idi. Miqdar sayından sonra isim cəmlənir. Ona görə D variantında çıxırıq. The baby is too small. Burada da is-di. Y variantını çıxırıq. Cavabımız qaldı C variantı. 73-də yenə doğru variant. Yəli çalın doğru formasını istəyir. This soup is very tasty. Bunu çıxırıq. What is your favorite film? Burada is-di. There is a pain in my arm. Burada da is-di. C-ni də çıxırıq. My grandparents' room is very wide. Bu ola bilər. Lee has watched several films. Burada da has-di. Y variantında çıxırıq. Bəli, mənim nənə və babamın otağı. Hər ikisinin bir otağı ola bilər. Ona görə D variantı doğrudur. 74-də baxaq. Yəli kalın doğru formasını istəyir bizdən. Paul has got. A variantını çıxırıq. Where is? Burada da is-di. B-ni çıxırıq. Composer's new song. C variantı ola bilər. D variantında has left olacaq. Has-di bu. D variantını çıxırıq. Y variantında there is-di bu. Yəni yəri çal deyil. Y variantını çıxırıq. Cavabımız qalacaq C variantı. Composer's new song. Keçirik 75-ə. Yenə yəri çalın doğru forması. Gary is a very smart guy. Burada is-di. The weather is very cold. Burada da is-di. Daddy is sleeping in the parlor. Gördüyünüz kimi burada xəbər yoxdur. Buna görə də is sleeping bizim xəbərimiz olacaq. Bu yəli çal sayılmır.
It is picture olacaq. D variantında da bu da doğru deyil. E variantında doğru variantımız var. New Year's Eve. Yeni il ərəfəsi. Bəli, burada bir problem yoxdur. 75-ci cavabı oldu. E variantı. 76 ilə davam edirik. Sabzı şərtinidir. 2 weeks olacaq. Weeks burada cəmləməli idi. A variantı çıxırıq. Let's çıxırıq. Fred is looking for a new socks. Burada is-di çıxırıq. This bag isn't yours, it is Jane's. Bəli, burada ola bilər. Deyir ki, bu çanta sənin deyil, o Jane'inkidir. Yəni, Jane's bag təsəvvür edin. Axırda gəldiyi üçün. Və bu doğrudur. Yev arasında deyir ki, my grandpa is 58. Yəni, burada da is-di. Cavabımız qaldı D variantı. 77-yə baxaq. Yəni ki, alın doğru formasını istəyir bizdən. Yenə. Her child is very naughty. A variantını çıxırıq. Principal's room. Yəni, müdürün otağı ola bilər. C variantına baxaq. Tom and Paul's hands. Burada Tom'dan sonra da apostrof S olmalıydı. Çünki onların ayrı-ayrılıqda əlləri. Yəni, hands cəmdir, düzdür. Amma Tom'dan sonra da apostrof S olmalıydı. Burada England ölkə adıdır, cəmlənməz. Buna görə də apostrof S olmalıydı. D-ni də çıxırıq. The school has been empty. Apostrof S has-dir. Ona görə cavabımız qaldı B variantı. 78-də. A variantı doğrudur, bir problemimiz yoxdur. Keçək o birisi variantlara. That is why. Burada is-dir. The minister has met local people. Burada has-dir. Çünki met feilin üçüncü formasıdır. Ondan əvvəldə has olmalıdır. Children cəmlənib ola bilməz. D variantını çıxırıq. Stephen is unable. Unable sifətdir. Buna görə Stephen'dan sonraki is-dir. Yerikal deyil. Cavabımız qalacaq A variantı. Today's news. Sadə variant A variantı. 79-da yenə yerikalın düzgün forması. This shirt is made of wool. Burada is-dir. Hector has had a headache today. Hector'un baş ağrısı var idi. Burada da has-dir. B variantında çıxırıq. Make is sorry about. Sorry isim deyil. Buna görə ondan əvvəlki is-dir. C variantında çıxırıq. Let's yəni ki, al deyil. Bunu da çıxdıq. Bəli, tomorrow's contest. Sabahın yarışı. Yəni, sabahki yarış. Cavabımız Y variantı. 80-ci sualımıza baxaq. Yəni ki, al doğru forması yenə. Sophia has received. Burada has-dir. Maria's character was unbearable. Bu ola bilər. Maria'nın xarakteri dözülməzdir. B variantı ola bilər. She thinks the food is very tasty. Yəni, burada is-dir. Ərzaq çox dadlıdır. Yemək çox dadlıdır. C variantını çıxdıq. Tom and Ned's eyes. Tom və Ned'in yəni, ortaq gözləri ola bilməz. Hərəsinin ayrı-ayrıqda gözləri var. Ona görə Tom'dan sonra da pasif olmalı idi. Bir də Sam is my new neighbor. Yəni, burada da is-dir. Cavabımız buna görə olacaq B variantı. 85-ci sualda da bizdən yəni ki, onun düzgün formasını istəyir. 81-ci sualda My parents' room. Ola bilər, problem yoxdur burada. 3 miles. Miles cəmləməliydi. B getdi. Tyler has və ya is worried about his progress. Burada da is-dir. C-ni çıxırıq. My uncle is famous olacaq. D variantında çıxırıq. It is snowing. Bu da yerikal deyil. Yenə də çıxırıq. Cavabımız olacaq A variantı. 82-də yenə yerikalın doğru formasını istəyir bizdən. 82-də bəli. This is not useful advice. Bu faydalı məsləhət deyil. Yəni izdir burada. The baby skin is so smooth. Bu ola bilər. Yəni uşağın dərisi. Her son is good at. Yəni, burada is-dir. Eliza has made a very wise decision. Burada has-dir. His father has cut all the trees. Burada da has-dir. Cavabımız olacaq burada B variantı. Baby's skin. 83-də. It is the world's most famous pop group. Bu ola bilər. It is yəni ki, deyil, amma world's pop group ola bilər. Dünyanın pop qrupu.
most famous da araya girip yani təyin edicidir. A variantı ola bilər. B variantı baxa. Let's yəri çal deyil. My sister has given me. Burada has-dir. The White Company is in London. Burada da White demişdik. Z əvvəldə varsa ailə adıdır. Ona görə cəmlənməlidir. Whites olmalıydı. Apostrof. Buna görə D variantı getdi. This column is 10 years old. Burada da is deməli. Çünki əgər onların qarşısında başqa xəbər olsaydı, onu yəri çal kimi düşünə bilərdi. Amma yoxdur. Buna görə də buradakı apostrof S is deməkdir. Cavabımız oldu A variantı. Gəlin 84-ə baxaq. Yenə yəri çalın düzgün formasını bizdən istəyir. Children cəmlənib çıxırıq. Olmaz. Doktor Fault. Bu ola bilər. Doktorun səhvi. Yəni, mümkündür. C variantına baxaq. Mother has bought. C variantı çıxırıq. Burada has-dir. Simon is a positive. Is positive about his future. Burada da is-dir. Yəni, öz gələcəyi haqqında pozitivdir. Eric has sold olacaq burada da. Yəni, sold feilin üçüncü forması qalanda is və ya has olmalıdır. Yəni, bu yəri kal deyil. Ona görə cavabımız olacaq B variantı. 85-ci sualımıza baxaq. Who is your new roommate? Burada yəri kal yoxdur. Diana has got. Burada da yoxdur. Sandra is painting a new picture. Gördüyümüz kimi burada da xəbər is painting-dir. Başqa xəbər olsaydı bunu yəri kal kimi götürə bilərdi. Amma yoxdur. Buna görə də C variantı da olmaz. What is the problem about his family? Burada da yoxdur. Unusual theft happened at a grocery. Bəli, grocer apostrof S bu düzgündür. Yəni, dükkan adları, çörəkçi adları, qəssə və s. dedik ki, cümlənin axırında onlardan sonra apostrof S bu düzgün sayırıq onu. Və beləliklə, testimizin sonuna gəldik. Ümid edirəm, bütün suallar aydın oldu və növbəti dərslərimizdə görüşmək ümidi ilə. Sağ olun.